Thank you.
Cənablar və cənablar, hər birinizi xoş gördük. Hər cümə olduğu kimi 22:00-da DTV-də sənin ulduzun, səs yarışmamızın vaxtıdır. Axşamınız xeyr olsun, Namiq müəllim. Nə gözəl ifadədir. Təşəkkür edirəm sizə bu gözəl ifadə üçün. Təşəkkür əzizim, mən də tamaşaçıları salamlayıram. Və buradakı bizim iştirakçıları salamlayıram və Mirqasım müəllimin rəhbər etdiyi Ozan musiqiçilərimizi, Ozan instrumental musiqiçilərimizi salamlayıram. Eşq olsun, sözün əsl mənasında gözəl sənətkarlardır. Keçən dəfə mən düzdür, YouTube portalını izlədim, gördüm ki, sözün əsl mənasında bunların hər biri bir virtuoz bir sənətkarlardır. Eşq olsun hər birinizə və burada bizim dəyəri müsiflərimizi salamlayıram, onu birazdan siz təqdim edərsiniz. Və buradakı bizim iştirakçılarımızın üçünə doğrular arz edirəm. Bildiyiniz kimi, deyənə xatırladıram, burada bəzi iştirakçılar deyir ki, bizə söz verin, onlara söz vermək lazım deyil. Efədən deyirəm ki, bilin. Çünki sizin xatırlatma olacaq orada. Xatırlatma olacaq kim son nöqtada, farzı deyilir ki, olacaq. Və üç nəfərdən də iki nəfəri bugün yarışımızı tərk edəcək, bir qalacaq, yarışımızı davam edəcək və həftəmizin lideri kimsə o da oxuyacaq. Bax, belə bəzi bizim sən ulduzun bir yarışmamızın iştirakçılarından da var, onlara da bir şərait yaradarıq, burada görək kimi dəstək gəlib. İştirakçılarımızın hər birinə uğurlar arz edirəm və kanalımızın rəhbər Ramiz müəllimə çox bir daha təşəkkürümüzü bildirirəm və bütün kameramanlara təşəkkürümü bildirirəm ki, Əlim müəllim, sizə təşəkkürümü bildirirəm ki, bax, belə bir gözəl bizə bir şərait yaratmışsınız. Bugün sənin ulduzun ikinci efiridir. İlk düel həftəsidir. Hər birinizə uğurlar arz edirəm, mən əyləşirəm müsif kürsüsündə. Buyurun, təşəkkür edirik, çox sağ olun. Bir daha bütün bizə baxan dünya azərbaycanlıları buradan salamlayıram. Hər vaxtınız xeyir olsun. Bu iki saat ərzində kanalı dəyişməyin, bizimlə qalın. Çünki çox maraqlı bir duel sizi gözləyir. Və xatırlatmaq istəyirəm ki, efirimiz canlıdır və ifalar burada ancaq və ancaq canlıdır. Burada fonoqram heç kim ifa etmir, əziz dostlar. Mən də öz adımdan təbii ki, salamlayıram Ozan İnstrumental Ansamblı. Dəyərli münsiflərimizi və bütün həm tamaşaçılarımızı, həm də iştirakçılarımızı bir daha axşamınız xeyir olsun. Və biz başlayırıq. Namiq müəllim söylədiyi kimi, bugün bizim səs yarışmamızın ikinci həftəsidir və ilk duel həftəmizdir. Duelçilər kimlərdir? Onlar haqda mən sizə ətraflı məlumat verəcəm. Və söyləmək istəyirəm ki, bütün bizim iştirakçılarımıza siz müsabiqə boyu, veriliş boyu, həftə boyu səs verməlisiniz və iştirakçıların hər dəfə ekranda siz həm şəkillərin görürsünüz, həm SMS kodlarını görürsünüz, həm də nömrələri, hara siz səs verməlisiniz. Və xatırlatmaq istəyirəm ki, siz təkcə bir iştirakçıya yox, siz bir neçə iştirakçıya dəstək ola bilərsiniz, əziz tamaşaçılar. Bütün iştirakçılarımızı bir-bir buradan da əziyyət çəkən operatorları da buradan təşəkkür edirəm. Uşaqların əziyyəti çox böyükdür. Onlar bir-bir onları iştirakçıları göstərəcəklər. Odur ki, ekranda onların da şəkillərini gördükcə səs verməyə unutmayın. Və bir neçə dəqiqədən sonra ilk öncə mən münsifləri sizə təqdim edəcəm və səs faizləri ilə sizi tanış edəcəm. Yəni, hal-hazırda səs faizlər necədir? Bu haqda sizə məlumat verəcəm. Beləliklə, layihəmizin rəhbəri, tamaşaçılar tərəfindən çox sevilən, ən populyar mən deyərdim bizim səhnəmizin aşığı və bütün gənc aşıqlara, saz ifaçılara, gənc müğənnilərə hər zaman dəstək olan iki layihəni ərsəyə gətirib müəllifi olan tanınmış bizim əziz dostumuz aşıq Namiq Fərhadoğlu. Axşamınız xeyir olsun, alqışlar gəlsin bizim rəhbərimizə, sağ olsun. Gənclərə dəstək olur və təbii ki, DTV kanalında sağ olsun ki, sizinlə birlikdə bu gözəl layihəni ərsəyə gətiriblər. Və bizim ikinci qonağımız, bizim qəti qorxusu yoxdur cümləsinin, sözünün müəllifi və hər zaman oxuduğu mahnıları hər zaman ifa edən, canlı ifa edən bizim canlı karifeyimiz, Azərbaycan Respublikasının xalq artisti və səhnəmizin mehriban əmisi kimdir? Teymur Mustafayev! Axşamınız xeyir olsun! Əziz dostlar, söyləmək istəyirəm ki, ayın 10-u inşallah Teymur əminin doğum günü olacaq. Təbrik edirik öncədən. Layihəmizin rəhbəri tərəfindən, bütün bizim müsabiqəmizin iştirakçıları tərəfindən sizə uzun ömür can sağlığı arzu edirəm. Və bizim şair filosofumuz Həci Loğman müəllim buradadır. Axşamınız xeyir olsun. Tanınmış, sevilən müğənnimiz. Gözəl xanımımız, Mənzurə Musayeva bugün bizimlədir. Axşamınız xeyir olsun, xoş gəlmişsiniz.
Və beləliklə, əziz dostlar, bizim həftəmizin lideri kim idi? Bunu sizə xatırladım ilk öncə. SMS nömrəsi 7 olan Vüsal Zəngilanlı. O bugün ifa edəcək və ona səs verən tamaşaçılara öz ifası ilə təşəkkürünü bildirəcək təbii ki. Və bugün deyilçilərimiz kimlərdir? Bir də xatırladıram. İki iştirakçı bugün bizi tərk edəcək. Bir iştirakçı isə birinciliyin uğrunda mübarizəni davam edəcək burada. Və xatırlatmaq istəyirəm bizim deyilçilərimiz kimlərdir? SMS nömrəsi 9 olan Qərib Oğuzlu, SMS nömrəsi 20 olan Elşən Şamaxlı və SMS nömrəsi 21 olan Orxan Ucarlıdır. Unutmayın, ancaq və ancaq bir iştirakçı bugün bizimlə qalacaq, müsabiqədə öz ifalarını göstərəcək və iki iştirakçı bizi tərk edəcək. Unutmayın ki, təkcə duelçilərimizə yox, bütün iştirakçılara dəstək olmalısınız. Onların şəkillərin, SMS nömrələrin, kodların siz ekranda mütəmadi olaraq görəcəksiniz, odur ki, dəstəkləyin. Və beləliklə, bizim deməli, yeni bir dostumuz var. Biz ona təbii ki, təşəkkürümüzü bildirməliyik. Yenili az saytına bütün müsabıqəmizin nə yenilikləri, nə məlumatları olacaqsa, məhz bu saytda siz daxil olub tanış ola biləcəksiniz. Yenili az, buradan təşəkkürlər və alqışlar gəlsin yenili az saytına. Təşəkkür edirik ki, bizimlədilər. Və hal-hazırda mən xahiş edərdim ki, səs faizləri ilə məni tanış etsinlər, mən də sizi tanış edim. Buyurun. Liderliyin uğrunda yarışan iştirakçılar kimlərdir? Vüsal Şahbazov. Bir də. Vüsal Zəngilanlı. Məlahət İsmailı, birinciliyin uğrunda hələ ki, bu iştirakçılar vuruşurlar, döyüşürlər, SMS-lər döyüşür və sona qalan ən az səs toplayan iştirakçılar. Vüsal Qədəbəyli, Leyla Bərdəli, Mahir Laçınlı, Maşallah Dünyamalıyev və Talih Oruclu. Bu insanların, bu iştirakçıların ən az səs gələn iştirakçılar məhz bunlardır. Amma iki həftə vaxtınız var idi. Gərək bəyəndiyiniz ifaçılara dəstək olardınız. Amma həftə ərzində, iki həftə ərzində ümumiyyətlə bu iştirakçılara səs gəlmir. Bu iştirakçılar sizcə kimlərdir? Gülnarə Maiz, Ruslan Göranboylu, İlham Əsaatlı və Şadi Səhrab qızı, bu iştirakçılara iki həftə ərzində ümumiyyətlə bir dənə də olsun səs gəlməyib. Hal-hazırda nəticələr belədir, amma təbii ki, duelçilərimizin səs faizləri ilə də sizi tanış etməliyik. Buyurun, Nuşabə xanım. Qərib Oğuzlu hal-hazırda 51 faizlə öndədir. Elşən Şamaxlı 41 faiz. Orxan Ucarlının isə 8% səsi var. Bu, hələ ki, təbii ki, indiki ilk nəticələrdir. Bütün səs vermə nəticələri məhz sizdən asılıdır, əziz tamaşaçılar. Odur ki, bizim verilişlərimizi izləyərkən, zəhmət olmasa telefonunuzu da əlinizə alın. Əgər siz Azercell abunəçisinizsə, təbii ki, dəstək olun. Çünki bütün bu gənclərə dəstək olmaq lazımdır. Namiq müəllim başladı, siz də Namiq müəllimə yardım etməlisiniz və bu müsabiqədə iştirakçılara dəstək olmalısınız. Biz başlayırıq və yeni münsifimiz də xoş gəlib, Namiq müəllim, buyurun təqdim edin xanımı, Sevinç xanım, xoş gəlmişsiniz, axşamınız xeyir olsun. Sevinç Allah verdi və bizimlədir, axşamınız xeyir olsun və xoş gəlmişsiniz Sevinç xanım. Biz başlaya bilərik Namiq müəllim, buyurun biz başlayırıq. SMS nömrəsi 9 olan Qərib Oğuzlunu mən səhnəyə dəvət etmək istəyirəm öz ifası üçün və ən əsası xatırlatmaq istəyirəm ki, Qərib Oğuzlu Oğuzu təmsil edir. Düzdürmü? Elşən Şamaxlı Şamaxını təmsil edir. Orxan Ucarlı, 3 bölgə. Oğuz, Şamaxı, Ucar. Görək bugün kim qalib gələcək? Çox maraqlıdır. İlk öncə tamaşaçılardan səs istə. Buyur, zəhmət olun. Danışın, bu mikrofonu ifa edin. Buyur, səs istə. Çox sağ olun. Mən də ilk öncə Ekran qarşısında əyləşən tamaşaçıları salamlayıram. Dəyərli müsibirlər etini salamlayıram. Ozan İnstrumental Ansamblı, Miqasım Məlum başda olmaqla təbrik edirəm. Hamısı sağ olun. Və bugün mənə dəstək olan Oğuz İnstrumental Ansamblının rəhbəri
Səlxan qardaşım dəstəkdir. Oğuz rayonu Şirvan kəndində mənə dəstək var. Oğuz rayonu Yaqubu kəndi başda olmaqla bütün Oğuzlardan dəstək gözləyirəm. Eşq olsun. Musiqimiz gəlsin. Buyur. Uğurlar. Gözlərin göysəydi boyu Thank you.
SMS nömrəsi 9 qəribə dəstə olmaq üçün ekranda gördüyünüz siz telefon nömrələrə SMS göndərə bilərsiniz. 1 səs üçün, 10 səs üçün və 20 səs üçün. Mən buradan Ozan İnstrumental Ansambla dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Başda təbii ki, Mir Qasım, Mir Yusif oğluna təşəkkür edirik. Sağ olun. Əgər bu gözəl instrumental ansamblı öz xeyir işlərinizdə, toylarınızda görmək istəyirsinizsə, 050-333-29-15 telefon nömrəsinə zəng edib Mir Qasım müəllimlə əlaqə saxlaya bilərsiniz. Buyurun, sözünüz varmı? Təşəkkür, əyləşə bilərsiniz. Və mən səhnəyə ikinci iştirakçımızı dəvət etmək istəyirəm. SMS nömrəsi 20 olan Elşən Şamaxlını. Görək, Şamaxı əhli bugün Elşənə dəstək olacaqlar ya yox. Yenə təkrar edirəm. Birinci düelimizdir və çox maraqlı düelimiz keçəcək. Çünki burada Oğuz, Şamaxı və Ucar bugün. Mən deyərdim ki, təmsil edən uşaqlar məhz bu bölgələrdəndirlər və ona görə də ən çox bugün dəstək bu bölgələrdən istəyəcəklər. Səs vermə nəticələri hələ ki, çox aşağı səviyyədədir. Mən çox xahiş edərdim ki, uşaqlara dəstək olasınız, SMS biraz çox göndərin. Çünki təhlükə var hər üçündən ikisi bugün gedəcək. Biz bilmirik, Qərib gedəcək, Elşən gedəcək, yoxsa Orxan. Hər şey sizin əlinizdədir, odur ki, uşaqları dəstəkləyin. Buyur, səs istə zəhmət olmasam. Hər vaxtınız xeyir olsun. Mən də ilk öncə dəyərli müstəyyətini salamlayıram hər birinizi. Tamaşaçılarımızı salamlayıram. Mikrofonu aç, buyur. Hər vaxtınız xeyir olsun. Mən də ilk öncə dəyərli müstəyyətini salamlayıram. Və ekran qarşısında yerləşən tamaşaçılarımızı salamlayıram. Əlbəttə ki, Şamaxılardan, Qobustanlardan, bütün Şirvan əlindən hər kəsdən səs gözləyirəm inşallah. Və bugün məni burada müşahidə edəcəklər. Balabanda Pərviz qardaşım, Navarada Natiq və qoşanlarada Ramin qardaşım mənə dəstək olurlar. Çox sağ olsunlar, var olsunlar. Və Ozan İnstrumental Ansamblını salamlayıram. Çox sağ olun, var olun. Buyur. Ey gözəllər gözüyə Gülzar, Gülistan, Şamaxı Hey gözəllər, gözüyə Gülzar, Gülistan, Şamaxı Dağları, dağdı səfa Ballar yazmalı Şamaxı İstik hey aydan suyunda yalnız alıp dağ ol doyanman aman İstik hey aydan suyunda yalnız alıp dağ ol doyan Hey gözeller gözüye Gülzar Gülistan Şamak neyleyin
mahlı SMS nömrə 20. Eşən, çox maraqlı repertuar seçmişsən. Məncə bu mahlı ilə sən bütün Şamaxlı əhlinə bir ismarıc etdin ki, sənə dəstək olsunlar. Görək, nəticə olacaq, yoxsa yox. Və hal-hazırda, mən bilirəm ki, səs vermədə bir az dəyişiklik var. Mən xahiş edərdim bizi tanış etsinlər. Amma döyülçülərlə hələ ki tanış edəcəyik. Döyülçülərin səs verməli nəticələri ilə. Buyurun, eşidirəm sizi. Qərib Oğuzlunun hələ ki 42% səsi var, geriləyib, bəli. Elşən Şamaxlının 49% səsi var. Orxan Ucarlıda isə cəmi hələ ki 9% səsi var, çox zəif dəstəkliyilə. Görək indi Orxan Ucarlı ifa edəcək, görək Ucarlılar ona dəstək olacaq, yoxsa yox. Görək bugün hansı bölgə daha fəal olacaq və onları burada təmsil edən iştirakçıya kim necə dəstək olacaq. Buyurun, sizi gözləyirik. Orxan Ucarlı, SMS nömrə 21. Siz buradasınız, buyurun. Çox sağ olun, mən də bu gözəl gündə dəyərli müsiflərimizi salamlayıram. Ekran qarşısında yerləşən bizi tamaşaçılarımızı salamlayıram. Və Ucardan, Göyçaydan, doğma boyu başa çatdığım Pirkənd kəndindən salam edinləyirəm və onların hər birindən dəstək gözləyirəm. SMS-nizi göndərin, dəstək olun. Buyur, uğurlar. Kimsiz də sən öz yurdunu bu dünyada nasar gedər. Yeah.
Allah evinə Hər gün üst tuturam Allah evinə Gözümdən tökülür yaş gilə gilə Dinsizlər qayıdı imana dinə Bəs bizim qaravaniyə qayıtmış Kazımal gözlərim dikilib yola Bağrıma nə bastım yox ola ola Sənə qurban olum Sənə qurban olum ay Allah bana Bəs bizim qaraba niyə qayıtmır aman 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 Deyivərim anlarım var Nə gözəl canlarım var Vətən səni çox sevən SMS nömrə 21 və hal-hazırda mən xahiş edərdim ki, bizi tanış etsinlər səs vermə nəticələri ilə ümumi bütün iştirakçıların səs vermə nəticələri necədir? Liderliyin uğrunda mübarizə aparan iştirakçılar kimlərdir? Nəticələrdə dəyişiklik var və bəyər sonluqda olan Taliyə Ucarlı indi liderliyin uğrunda yarışır, maşallah olsun. Azər Kəlbəcərli və Fidan Ağıyıva. Bu üç iştirakçı liderliyin uğrunda mübarizə aparır. Görək elə həmin üç iştirakçı ilə verilişin sonuna qədər davam edəcəyi, yoxsa dəyişiklik olacaq. Və sona qalan iştirakçılar hal-hazırda Vüsal Görənboylu, Ruslan Görənboylu, Leyla Bərdəli və Asif Məhərəmli. Bu sona qalan... Məhərəm, Asif Məhərəm. Bu sona qalan iştirakçılardır. Və səsi gəlməyən iştirakçılar ümumiyyətlə 2 həftə ərzində və veriliş başlayandan hələ də bu iştirakçılara səs gəlmir. Bu iştirakçılar kimlərdir? Gülnərə Mayıs'dır, İlhamə Saatlıdır və Şadi Səhrab qızı. Bu iştirakçılara səs hələ də gəlməyib. Əziz tamaşaçılar, onlara dəstək olun və Və bir daha bütün bizim iştirakçılarımızı sizə təqdim edirik. Buyurun, anonsumuzu izləyək, sonra yenidən buradayıq. Sən Uluzun səs yarışması 2-yə start verildi. İştirakçılara siz də dəstək olun. SMS nömrəsi 1, Gülnarə Şəkili 2, Əli Beyləqanlı 3, Asif Məhərrəmli 4. Şamil Gədəbəyli 5. Gülnarə Mayıs 6. Məlahət İsmayıllı 7. Vüsal Zənginanlı 8. Ruslan Görənboylu 9. Qərib Oğuzlu 10. Leyla Bərdəli 11. Vüsal Gədəbəyli 12. İlhamə Saatlı 13. Maşallah Dünyamalıyev 14. Talih Ucarlı 15. Mahir Laçınlı 16. Fidan Nağıyeva 17. Kənan Nərimanoğlu 18. Vüsal Bərdəli 19. Azər Kəlbəcərli 20. Elişən Şamaxılı 21. Orxan Ucarlı 22. Vüsal Şahbazov 23. Şadi Sehrabqızı Bir səs üçün 86-101-ə, 10 səs üçün 86-110-a, 20 səs üçün 86-120-yə SMS göndərin. Bəyəndiniz iştirakçını ulduz edin. Hər həftənin cümə günü saat 22:00-da Namiq Fərhadoğlu'nun təqdimatında sənin ulduzun.
və bir də xatırladıram ki, bütün iştirakçılara dəstək olun. Çünki bugün biz həftəmizin liderini seçəcəyik, ən çox səs toplayan iştirakçını və gələn həftəmizin duelçilərini biz seçəcəyik bugün. Və indi isə mən səhnəmizə SMS nömrəsi 2 olan Əli Beyləqanlını dəvət edirəm. Onun bir təbriki olacaq, buyursun. Və o gələnə qədər mən sözü Mirqasım müəllimə vermək istəyirəm. Ozan İnstrumental Ansamblın rəhbəri, onun da təbriki olacaq, qısa olaraq zəhmət olmasa. Mən canlı efirdən Kürdəmir rayonunun Qarabucaq kəndində yaşayan mənim dostum, qardaşım, hakimi və neçə illərdən sonra bu ailəyə göz açmış Peyman balamızı təbrik edirəm. Bugün onların yaş gündür. Xoş gəldin mənim balam. Təşəkkür edirik, təbrik edirik. Buyurun, Əli, sizi də işidək. Çox sağ olun. Bir daha münsiflərimizi salamlayıram, axşamınız xeyir olsun deyirəm. Ozan Ansamblını salamlayıram. Öz iştirakçı yoldaşlarıma və duyelçilərimizə uğurlar arzuluyuram. Bu günlərim, icazə versəyiniz, mənim bir təbrikim var idi. Mənim bu günlərim Hafiz qardaşım burada əyləşib. Onun Toğrul balasının bu günlərim ad günüdür. Onu da təbrik eləyirəm. Böyük oğlan olsun. Allah valideynlərin canı sağ eləsin. Çox sağ olun. Bir daha mən... Böyüyüb boyatdığım İmamverdilər kəndindən, Beyləqan rayonunun İmamverdilər kəndindən dəstək gözləyirəm, səs gözləyirəm. Mənə dəstəkdilər. Beyləqanın bütün kəndlərindən dəstək gözləyirəm. O cümlədən də məni izləyənlər var. Xalas kəndindən sahil qardaşımızın dostları izləyir. Hacı İlqar dəstək olur, onun evlatlarından səs gözləyirəm. Və bütün Beyləqanlardan dəstək gözləyirəm. Çox sağ olun. İcazə versəydiniz, 2 dəqiqə. Yadında mı ilk təsadüf biz üz üzə gələndə? Yadında mı ilk təsadüf biz üz üzə gələndə? Sənin süzgün başlarım saldım əl kəməndə. Artıq ötüb keçmiş o saf sevgi, nə səndə var nə məndə. Mən bu eşki gəncliyimlə bir xatirə saxlaram, İlk məhəbbət yada çay demirəm, həzin-həzin ağlaram. Qarşımda əgər diz çöksələr, nazənimlər, sənəmlər, nə bilir sevə bilmər, nə bilir əbir bağlaram, İç məhəbbət yada düşər, həzrətin ağlaram. Aman, ay aman, ey, aman, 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 ay dağ bir, sən nə istəyir, nələr itir. Thank you.
Təşəkkür. Təşəkkür, çox sağ olun. Mən sənin ulduzun bir yarışmamızın iştirakçısını bura dəvət etmək istəyirəm. Qonağımız kimdir? Elnur Oğuzlu. Elnur Oğuzlu'nun təbriki olacaq və bizlər üçün ifa edəcək. Görək, həm də dəstəkdir iştirakçılarımıza. Bəli. Birinci yarışmamızda bizəndə bəziləri biraz qalmaqallar oldu. Amma Elnur çox mərifətli, çox tərbiyəli, səhnə mədəniyyəti onda olan bir qardaşımızdır. O baxımdan da elə bir gün dəvət etmişik, gəlib burada oxumağa. Uğurlar. Salamlayıram. Ekran qarşısında əyləşən iştirakçıları salamlayıram. Musiqiçi dostlarımızı salamlayıram. Və mən də bir Oğuzlu kimi bugün qərib qardaşımıza dəstəyəm. Və bütün Oğuzlulardan qərib qardaşıma dəstək gözləyirik inşallah. Və bütün iştirakçılara uğurlar arz edirəm. İcazə versəyiniz. Buyur. Ay ilahi, belə də gözəl olarmı? İlahi, belə də gözəl olarmı? Şimdi qələm çəkən nə gözəl çəkir. Hüzüzəyəm, göz gözəl, sehirlənmişik. Nə mən gözəl çəkirəm, nə gözəl çəkir. Gözəllikdən bir cəsən, bu günlükdən bir mən olum bir də sən. Gül üstündə arıya bayra bir cəsən. Kör gülün nazını nə gözəl çəkir. Nə bir çönü doyur, nə gözəl çəkir. Ay Hazaran bir gözəl, zavurulmuşam mən. Oh,
Çok sağ olun. Elnur idi, teşekkür ederim. Çok sağ olun. Ve Namık Melim sözünüz olacak mı? Allah olsun, bizim bu iştirakçıların, senin olduğun bir yarışmacılarımızın ucu Bahram en yatta kalan iştirakçılardan biriydi. Dünya TV'nin rehberine teşekkürümü bildirem. Burada bazı verişler var, bakıp görürüm ki hamısı, bazıları gelirler burada sıkırlar. Ve erişenliklerine de maşallah olsun. Gidirem ucu görürüm ki erişenlikte bu dostlarımızın hamısı var. Her birini uğur arz edirəm. Teşekkür ederim. Ve istekli dostlar, 30 saniyelik bir reklamımız olacak. Kanalı değişmeyin, bizimle kalın. Reklamlardan sonra neticelerle sizi tanış edeceğim. Kristal Abşeron'dan özel bahar hediyesi. 20% ilkin ödeniş. 60 aya kimi ödeme imkanı ile. Sumqayıt'ta tam təmirli, çıxarışlı, dəniz mənzərəli mənzil sahibi olun. Təmirdə İtalya, İspanya, Almanya istehsalı materiallardan istifadə olunur. Təmirə bütün hamam aksesuarları da daxildir. Ətraflı 018 64 2 0200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Mənzillər çıxarışla təmin. Əziz dostlar və ötən həftəmizin toxunulmaz iştirakçısı Vüsal Zəngilanlını SMS nömrə 7 səhnəyə dəvət etmək istəyirəm. Öz təşəkkürünü bildirəcək ona dəstək olan ilk həftəmizdə ona dəstək olan tamaşaçılara. Və Vüsal bayaq da biz söyləmişdik, səs vermə nəticələri ilə tamaşaçıları tanış etmişdik. Hələ ki, sən liderliyin uğrunda mübarizə edən iştirakçılardan birisən. Tamaşaçılara səslən, bəlkə bu həftənin də lideri səni etdilər. Buyur. Mən ilk öncə mənə dəstək olan hər kəsə təşəkkür edirəm. Dəyərli müsəffər heyətinin ürəkdən salamlayıram. Namiq müəllim Fərhad oğlu başda olmaqla. Yoldaşlarımın hər birinə uğurlar arzu edirəm. Təbii ki, dəyərli musiqiçilərimizi ürəkdən salamlayıram. Studiyaçımız dostlarımıza uğurlar arzu edirəm. Təbii ki, və bir də ki, icazə versəydiniz, mənə dəstək olan insanlar var. Onların adını çəkərdim. Çox hörmətli Məmməd Yorovlar ailəsi, mən keçən verişdə də qeyd etmişdim. Həmid müəllim başda olmaqla, Şəhriyar qardaşım sağ olsun, mənə dəstək olur. Çox hörmətli Əskər müəllim İskəndərli, Fiqət İnstrumental Ansamblının rəhbəri, mənə dəstək olur, təşəkkür edirəm ona. Və eləcə də bir çox insanlar var, adlarını unutduğum insanlar, mən təbii ki, üzr istəyirəm onlardan. Hacı Dadaş müəllimlə dəstək gözləyirəm bu həftə üçün. Çox hörmətli, təbii ki, Şəmir müəllimlə dəstək gözləyirəm. Mənə dəstək olan fotoqraf Teymur qardaşım, Teymur Vəliyev. Eşq olsun, təşəkkür edirəm. Yəni, üzrlü saysınlar adların yadından çıxan insanlar. Hər birinə təşəkkür edirəm. Və ekran qarşısında eyləşən dəyərli qonaqlarımızı təşəkkür edirik və ifaya keçək inşallah. Uğurlar. Sahil sakin çekilip ayaklar coşan
adam tapdalamaz düz söneyi günlerin her bir zaman bülbül olup dur geleyi hey adam yaxşı adam tapdalamaz düz söneyi günlerin her bir zaman bülbül olup dur geleyi Əqlimin başlamam Tilsimə saldım ürəyim Dilimi lan, gözlərimi kör Qulaqlarımı kar elədin Özün əvvəlcə məni sevməyə vadan elədin Mənə sənsiz yox həyat Yüz dəfə təkrar elədin Dəyəli sənəkələrimizin var olsun Qismətim olmadı gün Tər gülümü ilədilər, ilədilər Qismətim olmadı gün Tər gülümü ilədilər Yaxşılıqdan samayı Hər nədir sənə elədilər Nə düşündün Nə bilim, nəysə sənə söylədilər Sevdiyin insanı birdən-birə inkar elədin Özün əvvəlcə məni sevməyə vadan elədin Mənə Sənsiz yox həyat yüz dəfə təkrar elədin Ya sevənlər aşamda Vüsal Zəngilanlı idi, SMS nömrə 7, keçən həftəmizin lideri və hal-hazırda ümumi nəticələrlə tanış olaq. Buyurun, Nuşabə xanım. Hal-hazırda liderliyin uğrunda yarışan iştirakçılar kimlərdir? Vüsal Zəngilanlı, Azər Kəlbəcərli, Məlahət İsmayıllı, Və Vüsal Şahbazov birinciliyin uğrunda, həftənin liderliyin uğrunda mübarizə aparan hal-hazırda iştirakçılar bunlardır. Və sonluqda olan iştirakçılar, yəni hal-hazırda nəticələrə əsaslanaraq biz bunu deyirik. Buyurun, Leyla Bərdəli, Ruslan Göranboylu, Maşallah Dünya Malıyev və Asif Məhərəm və hələ də Səsi olmayan, yəni ki, SMS-i olmayan iştirakçılar kimlərdir? Bəli, Gülnarə Maiz, İlhamə Saatlı. Bu iki xanım iştirakçılarımıza hələ də nəyə görəsə bilmirəm, nəyə görə hələ də sizə səslər gəlməyib. Əziz tamaşaçılar, bizim iştirakçıların anonsu indi olacaq. Bütün iştirakçılar əyləşiblər, buradadılar, bir-bir operatorlar da onları sizə göstərirlər. Və hal-hazırda indi onların anonsuna baxın. Səs verməni zəhmət olmasa unutmayın. Onların kod SMS-lərini orada görəcəksiniz anonslarda. Və buyurun, onları dəstəkləyin. Anons gəlsin. Məsələsi 1. Gülnarə Şəkili 2. Əli Beyləqanlı
3. Asif Məhərrəmli 4. Şamil Gedəbəyli 5. Günnare Mayıs 6. Məlahət İsmayıllı 7. Vüsal Zənginanlı 8. Ruslan Göranboylu 9. Qərib Oğuzlu 10. Leyla Bərdəli 11. Vüsal Gedəbəyli 12. İlhamə Saatlı 13. Maşallah Dünyamalıyev 14. Talih Ucarlı 15. Mahir Laçınlı 16. Fidan Nağıyeva 17. Kənan Nərimanoğlu 18. Vüsal Bərdəli 19. Azər Kəlbəcərli 20. Elşən Şamaxılı 21. Orxan Ucarlı 22. Vüsal Şahbazov 23. Şadi Sehravqızı Bir səs üçün 86-101-ə, 10 səs üçün 86-110-a, 20 səs üçün 86-120-yə SMS göndərin. Bəyəndiniz iştirakçını ulduz edin. Hər həftənin cümə günü saat 22:00-da Namiq Fərhadoğlu'nun təqdimatında sənin ulduzun. Anonsumuza baxdıq və dəyərli tamaşaçılar, bütün iştirakçılara dəstək olun. Çünki bugün də biz həftəmizin liderini seçəcəyik və gələn həftəmizin duelçilərini seçəcəyik. İndi isə duelçilərimizin, buyurun. SMS yarışması. Bəli, əlbəttə SMS yarışmasıdır. Burada oturublar da, bunlar indi bəli, izləyirlər. Amma onlar özləri özlərinə SMS göndərmədilər. O demək deyir ki, kimsə ona SMS göndərsin. Yəni, burada əgər iştirak eləyirlərsə, əlbəttə. Bu ən başlıcası SMS yarışması. Düzdür, bax, müğənnilər oxudular. Normaldır. Hər birinin səsi var. Pis demək olmayan Namiq müəllim müsabiqəyə dəvət etməsin. Amma gəlib burada oturmaq da olmaz axı. Əlbəttə. Niyə yoxdur səs? Bax, siz deyirsiniz ki, filan kəslərin. Səsləri yoxdur. Düzdür, mürəm? Səsləri yoxdur. Niyə yoxdur səs? Çünki onlar öz ifalarına arxalanırlar və düşünürlər ki, yaxşı ifa etmişəmsə... Onlar əslində görürlər ki, SMS yoxdur. Onlar özləri özlərinə SMS Amma ilk öncə insanlar başa düşməlidirlər ki, bu bir SMS yarışmasıdır. Bəli, SMS yarışmasıdır. Hər birinizin səsi var. Səsiniz olmasaydı, lahəmizin rəhbəri sizi müsabiqəyə dəvət etməzdi. Odur ki, əzizlərim, bir səbirli olun, təmkinli olun və mən inanıram ki, özünüz-özünüzə də dəstək olmalısınız və müsabiqəyə gələrkən də bütün tanışlarınıza söyləməlisiniz ki, mən canlı efirdə əyləşəcəm. Zəhmət olmasa mənə səs göndərin ki, mən ya həftənin lideri olum, ya da duelə qalmayım. Və salam, bu qədər və duelçilərimizin səs vermə nəticələri ilə. Nüşabə xanım, məni tanış etsin, mən sizi və sonra verəcəm dəyərli münsiflərimizə sözü. Buyurun, Nüşabə xanım, eşidirəm sizi. Hal-hazırda Qərib Oğuzlu 48%-la önə keçib, onu hələ ki təbrik edirik. Elşən Şamaxlı 40% var. Və Orxan Ucarlının 12% səsi var. Hal-hazırda nəticələr belədir. Və stop deməyimizə az qalıb, hələ ki vaxtımız var, odur ki, biraz fəal olun. Bütün tamaşaçılardan xahiş edərdim ki, bütün bizim iştirakçılarımıza dəstək olsunlar. Verilişə baxa-baxa da iştirakçılar burada görmürlər, amma tamaşaçılar görürlər. Sizin şəkilləriniz və SMS kodlarınız göstərilir. Və dəyərli münsiflər, sözü vermək istəyirəm sizə, Namiq müəllim. Buyurun, sizdən başlayaq, layihə rəhbərimizə eşidəyin. Təbii ki, bizim canlı kalbimiz Temir əmi buradadır. Temir əmi olan yerdə biz danışmırıq. Buyursun, əmimiz, iştirakçılar bayraq. Əmisiz başdan sonra yekündə mən fikrimi bildirəm. Hər vaxtınız xeyir, hörmətli Dünya TV tamaşaçıları, burada əyləşən tamaşaçılar və gözəl sənətkarlar və eyni zamanda peşəkar profesional ansambl onun rəhbəri Mirqasım ağa. Mirqasım, Bikəş xanıma mən buradan salam göndərirəm ki, sənin kimi oğul həyata gətirib və buradan zəng eləyiblər ki, Mir Yusuf ağadır, Mir İmdad ağadır, Mir Səfər ağadır, hamısı SMS göndərirlər bu iştirakçılara, adın demirlər. Deyirəm kimə deyir, sənin üçün yoxdur. Göndərirlər, sağ olsunlar. Və eyni zamanda mən, hanı bu bizim Mir Qərib ağa? Mir Qərib, 3-5-15 neçəklər tez cavab ver. Tez cavab ver. Hə? Eşitmirə? Mən bilirəm sənə niyə deyirəm, ha? 3-5-15. Mən təşəkkür edirəm sizə bu 23 nəfəri ki, seçibsiniz. Doğrudan, Fərhadoğlu, çox dəyərli bir şəxsiyyətsiniz. Ona görə ki,
Bu dəfə o proyekt mənim xoşuma gəldi, bu müğənnilər xoşuma gəldi, açığın deyim. 3-5-15-23, onun 7-si 7 gözəldir buradadır. Buradan Leyla xanımı görürəm, Şadi xanımı görürəm. O biri qızlarım da buradadır, onlar da sonra deyərəm uzaqdır. Maşallah olsun, hamı buradadır. Yaxşı görmürəm. Leyla xanım, buradan o əmin Rıza, böyük sənətkarımızə salam göndərirəm buradan. Mirqəri bağa. Çox gözəl oxudun, sözüm yoxdur, oxumağı var. O, yara yalvarım oxudun da, o məlumdur, onu demirəm. Amma o ilk məhəbbətin bəsləniyər sözləri musiqisi kimindir? Onu da mən deyim. Hə? Allah qəni qəndir, sağ ol, hə, bas, sağ ol, sənə sözüm yoxdur. İndi bir Şamaxılı var burada, Şamaxılı balası. Deməli, yeganə rayondur ki, böyük alimimiz Hacı Zabit, kişiləri deyirəm, elə xanımlarını demirəm. Yeganə rayondur ki, heç vaxt olar nə ritimdən çıxmaz, nə də xaric oxumazlar. Bəh, bəh, bəh. Buradan salam göndərirəm Şamaxıdan doğulub boya başa çatan böyük sənətkarlarımıza. Ona görə əvvəl girişdim, biraz xarici oxudum. Qurban olum, hər şeyi bağışlamaq olar, bu xarici bağışlamaq olmur. Maşa... Ha... Mənzura xanım, deyə də boşuva dönümdə səninə. Mikrofonu götürür. Şamaxıdan xarici səs çıxmıyor. Sonra bizim bu ucarlı balası maşallı olsun. Xarici eləyirəm, bura gələndə topu doldurub atarlar. Yeyin üçün gəlin, xaricliyə yolu verməyin. Biraz da sən xarici oxudun. Onun o zadı yox. Şirvan şikəstəsi məlumdur, düzdür. Amma o Şirvana gəlin sözləri kimindir, musiqisi kimindir? Şirvana gəl. Hə? Sağ ol. Va, deyin. Çünki maşın kimindir, filan kəsin. Ev kimindir, filan kəsin. Yəsin deyin, xarş edirəm. Bizim Orxan Ucarlı. Orxan Ucarlı, o keçən dəfə sən oxudun, xəbərin varmı? Yadında düzdür. Kim oxudu onu? Siz oxudunuz, hə, siz oxudunuz. Onda Azərbaycanımın sözləri kimindir musiqisi? Teymur əmi hazırlaşıb, Teymur əmi, onsuz da həyəcanlıdırlar. Valla, onlar indi ancaq düşünürlər ki, mənə SMS gələcək. Mən təbrik edirəm, üçüncü də. Nə olar üstlərimə gəlmək o? Üçüncü də təbrik edirəm. Bu yüngül, birinci dəfədir, yüngül deyirik. Mən xaric eləyirəm izləyicilərdən SMS göndərsinlər. SMS göndərməklə bizim oğlanlarımız, qızlarımız birinci yer tutacaqlar. Allah qoysa, Fərhad oğlu da onlara mükafat verəcək axırda inşallah. Təbrik edirəm. Təşəkkür edirik. Hacı Loğmana sözü vermək istəyirik və Hacı Loğmanın sabah doğum günüdür. Sizi təbrik edirəm. Hamını salamlayıram, əziz qardaşım Amik müəllim, sizə təşəkkür edirəm. Elə girişdə o çaldığın ifaları, gözəlliklər bizim zövqümüzü çox oxşadı. Sən əsr mədəniyyət işçisən, mədəniyyətinin daşıcısın mən sənə təşəkkür edirəm. Lala xanım, siz də çox sağ olun, gözəl təqdimat etdiniz, gözəl aparsınız verilişimizi. Bugünkü günümüzü alqışlayıram və bizim Respublikamız, onu deyim ki, İslam həmrəli oyunları ərəfəsindədir. Bu çox gözəl dünyada tanıtmadır, biz də ona doğru gedirik. Bu da onun bir hissəsidir ki, xalqımızı tanıyır, bizə çox yerlərdən baxırlar, izləyirlər. Və qısaca gəlirəm, oxuyanların üstünə qərif qardaşım. Pis oxumadın, gözəl oxudun, gözəl oxudun. Ritimlərə biraz fikir vermək lazımdır, ahəng gözləmək. Və əminin yanında mən yalandan əmi deyən yerdə, biz elə xaric olan ki, mən də əmiyə baxdım, əmi də tez mənə baxdı, o hissələdi, mən də musiqiçi olmuşam. Bilirsiniz, burada nədən idarət? Əslində, sən xaric oxuyan deyorsan, burada bir saf var. Köhnü xanələr deyir, bala bir do ver, bir fadiyez ver, bir... Ayağı verirmək, sən balamanla giriş elədən, balamandan sənə verməli, sən zil köşkdən sənə ayaq verməli, sən onu oxumalıydın. Bax, bunu yadda saxlan. Siz istəyirsiniz ki, profesionallıq göstərsiniz. Ancaq belə profesionalların qabağında sizin profesionallığınız hələ təzdir. Ona görə ayaq verməmiş, oxumaq olmaz qətiyyən. Ritmi çox gözəl gözlədiyin, şikəstlərini gözəl oxudun, məşhur da onu biz bilir kimlər oxuyub. Çox qəşəkdir. Orxan Ucarlı qardaşım, sənə bir şey deyəcəm. Sənin səsin vakala çox yaxın səsdir. Sənin də olan falset var səsində. Hər kişi müğənnidə bu səs olmur. Sən bir vakala da başvur.
çox gözəl bir şeydir. Ona görə sənin xarişliyin vokala olan axından gəlir ora. Xariş az solunursandır. Vokalda özünsün Mübariz Tağıyevin ələ qasaq o. Bizim gözəl vokalistimizdir, gözəl vokal sənətkarlar var. Sən onlara bir mübariz edirsən, sənin səsində vokal var. Falset səs Temur əmi bilir, hər adamda olmur, hər kişidə səsdə olmaz o. Yüzdə bir qadın müğənnidə də falset səs ola bilmir ha. Sən bir orada özünü yoxla. Ümumiyyətlə, ritmi də səndə, ritmi də gözəl tutdun, hər şey yerindədir. Ümumiyyətlə, bir şey deyim, burada o muğam oxudun, mən də şairəm, gərək mən sözə fikir verəm mən çox və əslində veririm. Ümumiyyətlə, çalışın qəzəliyyət oxuyanda, ya ki, hansı muğam oxuyanda, qoşma oxuyanda dəyərli fəlsəfi sözlər oxuyun, hikmətli sözlər oxuyun, düşündürən sözlər oxuyun. Nə qədər eşidən yalvarmaq olar, onu sakitcə sevgili və dəyərsən. Ancaq xalqı düşündürən, səni cəzb edən, mənim köhnə sənətkarlar dostlarım o, valla rəhmətləsin amısan, onlar məclisə girəndə bir hikmətli söz oxuyardılar, o saat məclisə alardılar elə. Sözün qiyməti onun hikmətindədir, oğlum. Bunu yadda saxlayın, üçünüzə də aiddir bu şeylərsin. Və bir də qafiyyə, məsələn, burada deyirsən ki, haqqın evinə sözün haqqı gilə-gilə. Evinlə gilə-gilə sözü həm qafiyyə ola bilməz. Sərbəst şeirdən muğam oxunmaz. Sən qafiyyəli şeir oxuyursansa, qoşma, qəzəl hansısa, şeirin qafiyyəsi düzgün gəlməz. Evinə nədir, gilə-gilə nədir. Ya bunu şair səhv yazıb, ya sən onu səhv oxuyursan. Buna mütsənin səhvindir. Ona görə də, bax, görürsün, ona görə də hər kəsin malını özünə olduğu kimi təqdim eləmək lazımdır. Bax, buna diqqət yetirin. Bu çox vacib şeydir. Təşəkkür edirik. Dara xanımca təşəkkür edirəm. Çox sağ olun. Musiqiçi heyətimiz də çox sağ olsunlar. Çox sağ olun. Sonuncu ifa sintizatoru da o udla müşahidə çox gözəl idi. Ondan əvvəlki muğam müşahiyyəti heç xoşuma gəlmədi. O çünki orada bizim klasik alətlər var, onların klasik səsləri var. Muğam onlarla ifa olunmalıdır, onlarla gözlənməlidir. Ona görə bu şeylərə diqqət yetirin. Təşəkkür edirik. Siz bir yenilik eləmək istəyirsiniz. Elə yenilik edin ki, o yenilik qəbul olunsun. Bunu efirdən sonra onlara başa salaraq, çünki o uşaqların vaxtından alırıq. Təşəkkür edirəm, sizdim, çox sağ olun. Allahım müəllim, ona görə. Lalə xanım, bəzi şeylər deməliyik mütləq biz. Razıyam sizlə. Yalanla tərif eləmək də olmaz. Sizinlə razıyam. Cavandılar, biz burada onları görüb, eybi deməliyəsək, bizdə milyonlar tamaşası baxır. Təşəkkür edirik fikriniz üçün minnətdaram və buyurun, Mənzurə xanım. Bir daha tamaşaçıları salamlayıram. Bütün iştirakçılara uğurlar arzulayıram. Ama biraz öncədən danışın ki, bu iştirakçılar da bir sizi dinləsinlər. Mən bir daha iştirakçılara uğurlar arzulayıram. Bura xahiş edirəm, boş-boşuna gəlib getməsinlər. Nə lazım idi Teymur əmi dedi iştirakçılara. Söylədi, bəli. Yəni, bunlar da indi ilk dəfədə də çıxırlar, oxuyurlar. Təbii ki, həyəcan. Həyəcan olanda səs də biraz qaçır, hə, Teymur əmi? İndi bir-iki dəfə olanda səs qaçmaz, xarici olmaz. Həcil oğmanı da ürəkdən təbrik eləm, ad günüdür. Yaxşı dedi, düz deyir, qıraqdan bizə baxırlar. Əlbəttə. Yəni, o nöqsanları deməsək, deyərlər ki, oradakılar heç kim heç nə bilmir də. Amma sadəcə burada SMS yarışması olduğuna görə, çox da üstlərinə getmək olmaz. Biz burada yalnız, yalnız SMS gözləyirik. Bəli, Namiq müəllim. Ona görə bütün iştirakçılar, əlinizdə telefon, yalnız bax, belə-belə, ancaq səs getməlidir. Bir daha iştirakçılara uğurlar arzulayıram. Qərib, sənə də çox gözəl idi. Elşən, super oxudun, Şirvan şikəstəsi, yəni Şamaxının mənəmşə himini deyirəm, yəni gözəl oxudun. Düzdür, biraz indi Teymur əmi demişkən, o nöqsanları mən... Teymur əmin yanda tuta bilmərəm, ixtiyarım da yoxdur. Orxan da gözəl oxudu, amma hanı telefonlarınız? Hə? Cibində var? Bəs sən orada oturub özünə SMS göndərməlisən. Gəlib rahat-rahat oturub ki, kim göndərəcək buna? Hələ bunlara özdə bir həftə də artıq, iki həftədir. İki həftə vaxtları var. İki həftə artıq vaxt vermişik. Təsəvvür edir ki, bunlar indi söhbət ondan getmir ki, yəni özünüzə dəstək ola bilərsiniz. Sizə bu şəraiti Dünya TV mən yaratmışam. Burada yəni sizin iki həftə müddətinə, məsələn, iki həftə müddətinə özünüzə, haradasa bir özünüzə dəstək ola bilərdiniz. Ən azından Mənzurə xanım. Elə ged o dost tanışdın, pulları yıx, gətir evdə, özünü ver, evdə kimsə var sənə yaxın adam. Elə onlarla SMS-i göndərin, qutarsın, geçsin hamısından yaxşı. Sevinç xanım, sizi də eşidəyin. Mən də Dünya TV kanalı izləyənlərə salamlarımı deyirəm və Namiq Fərhad oğlunun proyektləri həmişə yüksək səviyyədə olub. Bu dəfə də sənin ulduzun proyektidir. Mən hər bir iştirakçıya müvəffəqiyyətlər arzulayıram. Əlbəttə ki,
Bizim karifeyimiz Teymur müəllim burada ola ola biz başka söz deyə bilmərik. Heç kimdən nöqsan tuta bilmərik. Çünki biz özümüz də gəncik hələ. Karife sənətkar. Amma sirlərinizlə bölüşə bilərsiniz. Əlbəttə ki. Hər birinə uğurlar arzulayıram. Namiq müəllimin də bundan da artıq layihələri olsun. İnşallah bizi dəvət etsin, biz də iştirak eləyək. Hər birinizə uğurlar və SMS dayanmadan gəlsin. Təbrik edirəm. Təbrik edirəm. Buyurun Namiq müəllim, sizi işləyin. Mən çox hörmətli müsahiblərimizin hər birinə dərin təşəkkürümü bildirirəm. Mirqasım müəllim, biz bir dostlar var, baxırlar, gərək həmişə onların adını çəkək, bir neçə nəfərdir. Adını da çəkməndə küsürlər. Bir də atama deyirlər ki, mənim adımı niyə çəkmirlər orada. Təbii ki, bizim həmişə sevə-sevə izləyirlər. Dünya TV-nin Bəkir müəllim var, Bəkir xoşdur bizim Gədəbəydən. Həmişə izləyir. Bir şey də yazır, inşallah gələn efirlərin birində, ha vaxtsa bir vaxt olanda qoşarıq ona. İnşallah. Sözün deyər. Kamil Teymiroğlu, köklə sazı yarışmamızın iştirakçısı baxır. Sonra canım sizə desin. Sonra kim baxır? Malik Şövqoğlu baxır. O da mənə tələbəm. Dəyəkdən baxır. Həm də gənclərdir. Adını çəkirəm ki, biraz da çox tanınsınlar tələbəmizdə. Olan hər birinə uğrar özlədirəm. Temirəm, çox sağ olun. Hacı Loğman, ad gününüzü təbrik edirəm. İnşallah bir saatdan sonra geyib yaqın qeyd edərik də burada. İnşallah. Bizim sevirəm müğənniniz Məzura xanım. Çox sağ olun. Siz də təşəkkürümü bildirəm. Və Sevinç xanım. Sevinç xanım da bu sənətkarların hər biri, indi Sevinç xanım deyir, amma bir 30 ildən çoxdur bunların hamısı. Ən azından bir Temirəm heç sənətdədir, sözün demiş insanlardır. Qaldı ki, bizim iştirakçılarımız üçü də gözəl oxuyur. Təbii ki, əmi, mən özüm də uşaq vaxtı dedim, oxumuşam, amma sizin yanınızda belə biraz yekə çıxar danışmağım. Oxumaqları yaxşıdır, əsas o da sərbəstdirlər. Bunların, mən deyərdim ki, üçü də bəlkə bir-iki dəfə efirdə olublar. O da sağ olsun Dünya TV-nin rəhbəri, Dünya TV ümumiyyətlə bütün gənclərə dəstək olur. Yəni, bir-iki dəfə bəlkə Dünya TV-də çıxıb oxuyublar. Yəni, səhnədə bunların, belə deyək də, sözün əsrinin mənasında sərbəstlikləri var, sərbəstlər, oxuyurlar. Bunların özü də inşallah iştirakçılar, gözəl dostlarım, həmkarlarım, hər birinizin xətini mən çox istəyirəm, bilirsiniz hər birinizdə. Amma gələn ki, efirlərdə, yəni Temirəmi, mən özüm Temirəmi dedim ki, keçən dəfə ki, Temirəmi, bir bunları bir sınağa çək görək, təbii ki, Həmi də görsə soruşdu, bəstəsi kimindir, sözü kimindir. Yəni, gələn efirlərdə bu şeylər ola bilər. Müasir dövrdə yaşayırıq. İnternetə gir, orada baxın, görün, musiqisi kimindir, sözü kimindir. Burada nə var ki? Və Lalə xanım, burada üç nəfər sona qalan iştirakçılar kimdirsə, zəhmət olmasa, iştirakçılar əslində bunların anonsları gedir, amma yerinə deyirlər ki, sona qalanlardan bir dənə zəhmət olmasa kimdirsə, onları bir mikrofonla yaxınlaşın, hərəsində də bir 30 saniyə vaxt verin. Nuşabə xanım hazırdır deyir, onda Nuşabə xanım zəhmət olmasa, sona qalan iştirakçıların adlarını bir də mənə bir-bir söyləyin, mən onlara yaxınlaşım və onlar tamaşaçılardan səs istəsinlər. Buyurun Nuşabə xanım, işidirəm sizi. Gülnarə Mayıs. Buradadır. Gülnarə Mayıs'a sözü vermək istəyirəm. Gülnarə xanım, bu indi Nuşabə xanım söylüyür ki, ümumiyyətlə sizə iki həftə ərzində və veriliş boyu bircə dənə də olsun səs gəlməyib. Səs istəyin. Mən də salamlayıram misflərimizi. Mən öz böyüyə başa çatdığım Füzuli rayonundan səs istəyirəm. Bütün Azərbaycanımızı bölmürəm. Yəni, hər bir eldən obadan səs gözləyirəm, səs istəyirəm. İnşallah yəqin ki, verərlər. Müsabiqədə qalmaq istəyirsiniz? Bəli, əlbəttə ki, qalmaq istəyirəm. Bu müsabiqəyə də ona görə qatılmışıq. Və ona görə də tamaşaçılardan dəstək istəməlisiniz ki, sizi dəstəkləsinlər ki, siz müsabiqənizi tərk etməyəsiniz. Bəli. Sözünüz varmı? Xeyr. Digər iştirakçımız kimdir, Nuşabə xanım? Leyla Bərdəli. Leyla xanım, buyurun, siz də səs istəyin tamaşaçılardan. Mən də axşamınız xeyir olsun deyirəm. Gözəl müsiflərimizi salamlayıram. Və Bərdəmdən səs istəyirəm. Masallıdan, Boradiya kəndindən səs istəyirəm. Bütün Bərdənin Çələblər kəndindən, ondan sonra Hacalı kəndindən, Gərənə kəndindən. Mən harada, kimin qapısında, məsəl ki, harada toyda olmuşamsa, mən sizdən xayiş edirəm, hərə bir SMS göndərsin. Şakir müəllimə buradan salamlarımı söylüyürəm, Ağdamdan səs istəyirəm, xayiş edirəm. Mən dəstəkliyin Şəkidən, Zakatalladan, Balakəndən, yəni bu bölgələrin hamısında mən çoxlu toylarda olmuşam. Təşəkkür edirəm, hərədən bir səs istəyirəm. Çox sağ olun. Bax belə və İlhamə Saatlı, sona qalan iştirakçı biri də İlhamə xanımdır. Buyurun, səs istəyin İlhamə xanım. Axşamınız xeyir olsun, münsiflərimizi salamlayıram, iştirakçıları salamlayıram.
yani hansısa səbəblərdən səs gəlmir, düzdür bilirəm. Yani başqa bir səbəblər var. Mən də qaldığım, yaşadığım yerdən, Sarflıdan səs gözləyirəm. Cəbrayıl rayonundan səs gözləyirəm. Qubadlılardan, Zəngilanlılardan səs gözləyirəm. İmşiddə dostlarımız var, onlardan səs gözləyirəm. Musiqiçilərdən səs gözləyirəm. İnşallah yaxşı olar. İnşallah. Və Nüşabə xanım, növbəti iştirakçı kimdir? Ən az səs gələn kimdir? Kim səs istəməlidir? Və bütün indi Nüşabə xanım mənə söyləyənə qədər mən bütün iştirakçıları söyləmək istəyirəm ki, səbirli olun əzizlərim. Veriliş boyu mən sizə təbii ki, yaxınlaşacağam. İstər bugün olsun, istər gələn həftəmizdə hər biriniz səs deyəcəksiniz. Bu həftə isə sona qalan, ən az səs toplayan və ümumiyyətlə səsi gəlməyən iştirakçılar qoy səslənsin tamaşaçılara və sonra siz. Və Nüşabə xanım, səs vermə nəticələri ilə tanış edin mənə zəhmət olmasa. Asif Məhərəm. Asif Məhərəm kimdir? Sizsiz. Buyurun, səs istəyin zəhmət olmasa. Axşamınız xeyir olsun. Bütün dostlarıma qürur arz edirəm. Müsifləri salamlayıram. Mən doğulu boyu başa çatdığım Gürcistanın Laqadix rayonunun Qabal kəndindən dəstək gözləyirəm. İcra başçımız Namaz bəy başda olmaqla, bütün Fərman müəllim musiqiçilərdən başda olmaqla, bütün elimizin, obamızın həkimlərindən, dəyər insanlarından, mərd oğullarından, Qazaxstanın bütün Almata şəhərindən mənə dəstək edilər, dəstəklərini əsirgəməsinlər. Yol üstündə sərt baxışlı bir qala, dörd kəndi var, hər birisi ay para. Gözlükən düşmənlərin gözündə yara, kişilər məskəni canım qabalım, gəlim torpağında doyunca qalım. Qabalımdan, bütün borçalıdan və Balakən Zakatala. İsimiz dəstək, saza, sözə qiymət verənlər bütün dəstək olsunlar. Çox sağ olun, hamı uğurlar. Və növbəti iştirakçı Fidan Nağıyıva. Sizsiz. Buyurun, səs istəyin. Bütün Azərbaycanı özümü tuturam. Bölgələrə bölməyəcəm. Vətən hər mənə əzizdir və hər bölgəsindən də səs gözləyirəm. Belə sadalıya da bilərəm. Bakıdan iş yoldaşlarımdan səs gözləyirəm. Sumqayıt yoldaşlarımdan səs gözləyirəm. Qrup yoldaşlarımdan, sinif yoldaşlarımdan, bütün məni tanıyan hər kəsdən səs gözləyirəm. Əzizlərim, xahiş edirəm, dəstəyinizi məndən əsirgəməyin. Çünki bu yarışmada qalmaq istəyirəm və iştirak eləmək istəyirəm. Bir daha təşəkkür edirəm hər birinizə. Əziz müsiflər heyəti, sizə də təşəkkür edirəm. Sağ olun. Təşəkkür edirəm və mənə söylüyürlər ki, Əli Beylaqanlı, siz də səs istəməlisiniz. Buyurun. Çox sağ olun. Bir daha doğulub boya başa çatdığım Beylaqan rayonu İmamverdilər kəndindən dəstək gözləyirəm, səs gözləyirəm. Mənə İmamverdilər kəndindən dayılarım dəstəkdir, bibim oğlanları dəstəkdir. Hər birindən səs gözləyirəm, qonşularım dəstəkdir. Beyləqan rayonunun bütün kəndlərindən, Xələç kəndindən, Daşburundan mənə dəstəkdir. Qardaşımın dostları, hər birinə təşəkkür edirəm. Sahil qardaşımın dostlarından dəstək gözləyirəm. Ha, öz doğulduğum İmamverdilər kəndindən dəstək gözləyirəm. Aydın da mikrofonu verin zəhmət olmasa. Mən də axşamınız xeyri olsun deyirəm. Bütün tamaşaçılara, iştirakçılara, dəyərli məsibçilərimizə salamlayıram. Və Uzər rayonunun icra başçısı, Mənsur müəllim başda olmaqla bütün icra işçilərindən səs gözləyirəm, dəstək gözləyirəm, mədəniyyət işçilərindən dəstək gözləyirəm. Doğulub boya başa çatdığım Bağman kəndindən dəstək gözləyirəm və Boyat kəndindən dəstək gözləyirəm. Eldəniz müəllim, Allah canını sağ eləsin, gözəl qarmon ifadəsi və onun qardaşları Bakı şəhərində yaşayır. Onlardan səs gözləyirəm, dəstək gözləyirəm. Kürdəmir rayonu, Araz müəllimdən səs gözləyirəm. Elsəvər müəllimdən səs gözləyirəm. Təşəkkür edirəm. Qalan iştirakçılara növbəti verilişdə söz verirəm. Hər birinizə söz verəcəm. İndi isə liderliyin uğrunda mübarizə aparan iştirakçılarla da tanış edin bizi. Buyurun. Vüsal Zəngilanlı, Vüsal Şahbazov, Azər Kəbəcərli, Məlahət İsmaillı. Bu iştirakçılar liderliyin uğrunda hal-hazırda mübarizə aparırlar. Və döyülçilərimizin səs vermə nəticələri ilə tanış olaqın. Qərib Oğuzlu, 39% səs.
Elşən Şamaxlı 49% səs, Orxan Ucarlı 12% səsi var. Və stop deməyimizə çox az vaxt qalıb, odur ki, bir az da fəal olun. Çünki sizin səs vermənizdən asılı olacaq ki, bu həftəmizin lideri olacaq. Kim bugün dueldən iki iştirakçı bizi tərk edəcək, kim bizimlə qalıb müsabiqədə öz iştirakını davam edəcək və bizim təbii ki, salonumuzda əyləşən iştirakçılardan da 3 iştirakçını biz bugün seçəcəyik. Gələn həftəmizin duelçiləri kimlər olacaq? Namiq müəllim, əlavəniz olacaq. Lalə xanım, vaxt itirmədən, deyişlər deyilmədən, hər həniz 3 dəqiqədən də bir mahnı oxuyun, 3 dəqiqə çox yox. Mən oradan rejissordan xahiş edirəm, 3 dəqiqə tamam olanda desin, siz saxlasınlar. Çünki bunlar saxlanmırlar. 3 dəqiqədən bir mahnı oxusunlar. Hər 3 dəqiqə tamam olandan sonra mənə söyləyin ki, ifaçılar bir-bir ifa edə bilsin. Səs istəməyəcəksiniz, aydındır. Ancaq ifa, buyurun. Ayrı düştü, aylar öttü, yıl oldu. Eşkin sensiz, bir sabaya sev oldu. Ayrı düştü, aylar öttü, yıl oldu. Eşkin sensiz, bir sabaya sev oldu. Elşən Şamaxlıya, buyursun. Bir neçə dəqiqədən sonra biz səs verməyə stop deyəcəyik. Bir qara qaşlıya, şux baxışlıya, qabız baxışlıya, mail olmuşam. Bir qara qaşlıya, şux baxışlıya, qabız baxışlıya, mail olmuşam. Bir qan dişliya, qaş yerişliya. Bir qan dişliya, qaş yerişliya, bir ağ yerişliya. Oh,
bağlı SMS nömrəsi 20. Nüşabə xanım, əgər səs vermə nəticələrdə dəyişiklik varsa, qısa olaraq bizi tanış edin zəhmət olmasa. Liderliyin uğrunda mübarizə aparan iştirakçılar Vüsal Zəngilanlı, Vüsal Şahbazov və Məlahət İsmayılı. Bu üç iştirakçı və sona qalan iştirakçılar Leyla Bərdəli, Asif Məhərəmli, Fidan Nağıyıva və bu iştirakçılarda gələn həftədə duelə qalmaq ehtimalı var və Əli Beyləqanlı. Bu iştirakçılarda ən az səs toplayan iştirakçılardır. Bir neçə dəqiqədən sonra biz toplayacaq. Odur ki, bir əzdə fəal olun, aktiv olun, səs verməyə davam edin. Çünki hər anban görürsünüz ki, səs nəticələr dəyişilir, əziz tamaşaçılar. İndi sözü verirəm Orxan Ucarlıya. SMS nömrə 21. Bugünə bu iştirakçıların sonuncu ifaları olacaq. Quşlar qanat saxlayır, gecəm izəl gecəl desəm. Namiq müəllim, sözünüz var mı? Valla, mikrofona... Bu alqış Əlkirama düşürdü, yoxsa Orxana? Alqışlayaq, ikisini də alqışlayaq. Hər ikisi də. Valla, Temrəmi,
Bunlar hələ gənçdirlər də, düz deyim, mənim özüm də gəncəm, indi belə deyəndə biraz iyi çıxmasın. Amma maşallah olsun, üçü də gözəl oxuyur da, sözün əsli mənasında. Mən bu dəfəki seçimdən mənim özümə çox qane edirlər. Hamısı gözəl oxuyurlar. Bunlar təbii ki, toy müğənniləri də, gənclərdir də. Bunlar da Mənzurə xanım kimi, Temir əmi kimi, Rəngiz xanım kimi, bu yaşa gələndə, Firəngi nə? Sevindi. Rəngiz xanım da salamlayıram sənin bübünü. Öyrənəcəklər inşallah. Hə. Yəni, bunların oxumağından, çox xoşum gəldi bunların oxumağından, mənim bir Qasım müəllim, bu eşq olsun, çox gözəl sözün əsli mənasında gözəl bir xoşuma gəldi. Təşəkkür edirik, yorulmayasınız. Və bizim Köklə Sazıkinin qalibi Aytəz Bərdəli baxır, Ələcülərlə bir yerdə, onu da salamlayıram. Baxır, izləyirlər, salam çatdırır buradakı Temür əmiyə, Ruslan Ağayev, salamlayır sizə hər birinizi. İnşallah bu qədər. Yaxşı oxudular, mən... Bəyəndi mi? Əmrə fikrini desin, görək, bəyəndi, bəyənmədi oxuyanlar. Temur əmə, necə idi falan? İmkan verdin ki, oxusunlar, üç dəqiqə, üç dəqiqə dedi. Haa, indi ikinci partiya gözəl oxudular. Təşəkkür edirəm, sizə müvəffəqiyyətlər arzulayıram. Təşəkkür edirik, çox sağ olun. Doğrudan da hər bir iştirakçıya bu gözəl məktəbdir və onlar hər biri buradan gözəl karifeydən və digər təşrif buyurmuş qonaqlardan bir çox şeyləri öyrənəcəksiniz. Odur ki, əzizlərim, Namiq müəllimə bir daha təşəkkür edirik bu gözəl layihə üçün, minnətdarıq və beləliklə, Nuşabə xanım, operatorlara, texniki heyətə təşəkkür edirik. Mən düşündüm ki, stop deyəndə bütün təşəkkürləri söyləyəcəkdim. Amma siz məni qabaqladınız. Nüşabə xanım, ilk öncə sizə təşəkkür edirəm. Hər zaman mənimlə ünsiyyətdəsiniz. Operatorlara, başda bizim gözəl mahirimiz, baş operatora. Mən buradan rəhbərliyə təşəkkür edirəm. DTV kanalının rəhbərliyini, Ramiz müəllimə və digər rəhbərlərə çox sağ olun, təşəkkür edirəm. Bütün operatorlara təşəkkür edirəm, bütün texniki heyətə, əziyyəti, zəhməti keçən hər bir insana təşəkkür edirik və mənim özəl təşəkkürlərim olacaq, amma stopdan sonra və beləliklə səs verməyə stop deyirik. Artıq səslər toplanacaq. İndi Nuşabə xanım bir neçə dəqiqədən sonra səs vermə nəticələri ilə bizi tanış edəcək. Görəcəyik həftəmizin lideri kim olacaq, hansı iştirakçı dueldə bugün qalib olacaq, bizimlə qalacaq, hansı digər iki iştirakçı bizi tərk edəcək və gələn həftəmizin duelçilərimizi də biz biləcəyik. Amma mənim özəl təşəkkürlərim olacaq. Bugünkü qeymə görə mən Ayla Mod evinə dərin təşəkkürümü bildirirəm Səbinə xanıma və Zəminə xanıma, bu iki dəyərli əziz bacılara. 15 ildən çoxdur ki, Ayla Moda evi fəaliyyət göstərir. Əziz xanımlar, əgər siz də gözəl həm qeym, həm ziyafət qeymləri əldə etmək istəyirsinizsə, buyurun, mənim İnstagram səhifəmdə onlarla yaxından tanış olun, telefon nömrələri də söyləyəcəm. Bu Ayla Moda evi həm qeymləri satırlar, həm də ki, kiraya verirlər. Odur ki, əgər siz də istəyirsiniz gözəl görünmək, buyurun, Ayla Moda evinə müraciət edə bilərsiniz. 055-218-31-35 telefon nömrəsi və yaxud 055-221-14-74 və Beauty Spa salonuna buradan təşəkkür edirəm. Xüsusilə mən saç ustam Rəmalə xanıma buradan dərin təşəkkürümü bildirirəm və vizajistıma Samirə xanıma. Hər iki xanıma təşəkkür edirəm buradan, Beauty Spa-ya təşəkkür edirəm. Əgər siz də əziz xanımlar gözəl olmaq istəyirsinizsə, buyurun mənim ustalarıma Beauty Spa salonuna müraciət edə bilərsiniz. Bütün ətraflı məlumat həm Ayla dükana aid və saç ustalarıma aid mənim İnstagram səhifəmdən Lala Mustafayeva.tv səhifəsində tanış ola bilərsiniz. Və bir daha dəyərli münsiflərə təşəkkür edirəm. Başda Namiq müəllim, Sevinç xanıma, Mənzurə xanıma, Hacı Loğmana, bizim səhnəmizin əmisi Teymur əmiyə, iştirakçılara, instrumental ozan ansambla təşəkkür edirəm. Bütün bizə baxan tamaşaçılara təşəkkür edirəm. Və Nuşabə xanım, səs vermə nəticələr hazırdırsa, buyurun. Sizi eşidirəm. Beləliklə, bu həftəmizin lideri, həyəcanlı musiqi gəlsin. Görək həftəmizin lideri kim olacaq? Sənin ulduzun iki səs yarışmasının ikinci həftəsinin qalibi kimdir? Beləliklə, 7 nömrəli iştirakçı Vüsal Zəngəllər.
ikinci dəfədir, ikinci dəfədir ki, bu iştirakçı liderdir. Keçən həftəmizin də qalibi o idi. Odur ki, gələn həftə siz yenidən bizim səhnəmizdə iştirak edəcəksiniz, mahnınızı ifa edəcəksiniz və o ifa ilə sizə səs verən tamaşaçılara təşəkkürünüzü bildirəcəksiniz. Vaxtınız olacaq. Və gələn həftəmizin duelçiləri kimlərdir? İki nömrəli iştirakçı Əli Beylaqanlı. Üç nömrəli iştirakçı Asif Məhərəm. 16 nömrəli iştirakçı Fidan Nağıyeva. Bu üç iştirakçı gələn həftəmizin duelçiləridir. Və amma əziz tamaşaçılar, siz gözləməyin ki, efir günü siz onlara dəstək olacaqsınız. Siz həftə içi, gələn cüməyə qədər onlara səs göndərin. Çünki bütün səslər, həftə ərzində gələn səslər hesablanır, narahat olmayın. Və bugünkü duelimizin, sənin Ulduzun 2 yarışmasının ilk duelçilərin qalibi kim olacaq? Mənə də maraqlıdır, inanın ki, mənə də çox maraqlıdır, mən də çox həyəcanlıyam. Birinci duelimizin qalibi, sənin Ulduzun 2 yarışmamızın, birinci duelimizin qalibi sizcə kimdir? 52% səs çoxluğu ilə bu iştirakçı Qalib Oğuzlu, SMS nömrədən qız. Qalib Oğuzlu, SMS nömrə 9, ilk həftəmizin qalibi. Elşən Şamaxlının səs faizinə zəhmət olmasa söyləyin, 41% səs və Orxan Ucarlının cəmi 7% səsi var idi. Uşaqlar, sizə uğurlar arzu edirik və inşallah görüşərik və qalibimizi təbrik edirik. Bax belə, əziz tamaşaçılar, gələn cümləyə qədər.